İndi qayıdırıq. Artıq onlar əməliyyatdan çıxdı. Balaca topşun biraz ayılmayıbdı, amma böyük topşun ayılıb yarı. İndi hamımız yoldayıq. Gedirik evimizə. Bu. Bu. Topuş narkozdadır, hələ tam ayılmayıb. Ay topuş. Topuş reaksiya vermir. Ne oldu Buyka? Ayılırsan mı yavaş yavaş? Qorxma balım, qorxma. Qorxma. Can, can. Hadi bu. Artıq biz yaxınlaşdıq evimizə. Moçka bagajdadır. Hələ tam ayılmayıbdı. Biraz gec ayılır balacamız. Bu da ikinci topşumuzdur. Uyuduq. Hələ yarı yuxuludur. Uzan. Hoş geldiniz. Moçkalar təzəcə yenidən dünyaya. Şükür, şükür. Rəbbim sizi sağlam bizə qaytardı. Min şükür Rəbbimə. Ay Moçkalar. Oturmuşuq Moçka ilə. Biraz vaxt verirəm, dərhal onları evlərinə qoymuram, yerləşdirmirəm. Deyirəm biraz özlərinə gəlsinlər, rahatlaşsınlar. Moçka! Ay topuş! Ay can! Bax biz topuşdan gəldik. Uy topuşum, topuşum. Vay can. Vay Yok can. acı. Vay can, topuşum ne oldu? Biraz yuxuludur. Всё, gedək. Bu. Gəlsən mi düşürsən mi ay poçka? Topuş. Yoxsa düşmək istəmirsən, oturubsan. Ay Moto. Gəl, maşından düşək.